2022-ci il Kia K5. Qabaq bufer lazımdır maşına. Deməli 1.6 motordur. LXS komplektasiyadır. 59.600 yol gedib. 6500 dirhəm. Deməli 1700 dollar start qiymətinə auksionda satışdadır. Açarsız girişdir, belə bir disk təkərdir. Deməli, belə bir bagaj spoileridir avtomobildə. Gördüyünüz kimi deməli. Də krıloda belə bir zədə var. Krılo bez kraska düzələcək. Bir dənə qabaq bufer lazımdır maşına, bir də fara. Kapotda da balaca zədə var, bura qısok kraska dəyəcək. Sağ-sol güzgü radardır, zolaq tanımadır. Maşın 59.600 yol gedib, işdə vəziyyətdədir. Rulun deməli, sideniyanın stoykan airbagı atıb. Bir də diz airbag atıb. Kimə maraqlı olsa buyursun yazsın, VIN nömrəsindən də yoxlaya bilərsiniz. Bu gün auksionda satışdadır. Ucuz qiymətə ala bilərik bu maşını.